Salam ay qanavanoyo. Salam hər vaxtınız xeyir olsun. Təbiətin qoynundayıq. Uğurlu siyasətin nəticəsində İsveçrədə çay axır. İlham Əliyevin uğuru nəticəsində var çay axır, tərtəmizdir. Hamısı İlham Əliyevin uğurlu siyasəti nəticəsindədir. Azərbaycan da çiçəklənir. İsveçrədə çiçəklənir. Hansı ki milyardlarla pulumuz buradadır, bankdadır. Sokarımız var 100-dən çox. Salam Vəfa xanım, salam. Bu ağac cavan ağaclardır Vəfa xanım, baxın. Cavan ağaclardır, qucaqlamıram bax. Sığallayıram. Mənim qoca ağaclar xoşuma gəlmir. Cavan ağaclar, sütül. Hüseyin Quludur, nədir o demişkən. 76 yaşı var, katibəsi cavan. İlham Əliyev də gedir qoca ağacları qoca. Mənim cavan ağaclar. Azərbaycan xalqı, sizə azadlıq arzulayıram. Firavan yaşamağı arzulayıram. Bir olun, 7 may mitinginə çıxın. Bu quldur ailə hakimiyyətindən, Əliyevlərdən, Paşayevlərdən qanınızı tutarım. Onların yanındakı quldurlardan, hansı ki atlarını qoyublar dövlət işçiləri, hamısı quldurlardır, hamısı quldurlar. Hər çıxışlarda deyirik, hamısı quldurdur. Nazirləri də quldurdu, icra başçıları da quldurdu, prokurorları da, polis rəisləri də. Hamısı quldurluq eləyib hakimiyyəti ayaqda saxlamaq istəyir. Bir debil prezidentin arxasında birləşiblər, ancaq Azərbaycan xalqına zülüm eləməklə məşğuldurlar. Çünki onlar Azərbaycanlı deyillər. Çünki onlar yezidi kürtlər, çünki onlar ermənidirlər. Azərbaycan xalqının sərvətini talan eləyiblər. Baxın, maska yox, bir şey yox, İsveçrədə bütün insanlar bayırda gəzir. Xeyr ola, Azərbaycanı salmışsan evlərə, iş yox, güc yox, sosial yardım vermirsiniz. Ona görə hamını 7 may mitinginə səsləyirəm. Sıxın, abadlıq olsun. Baxın, gəlmişəm, yenə deyirəm, yeni qoşulanlar üçün göstərim. Mən qoza ağacları xoşlamıram, vaxtı keçmiş ağacları. Baxın ağaca. Bax, belə-belə sütül ağaclar var. İlham Əliyev, gedib qoza ağacları qucaqlayıb çərkinirsən. Üzr istəyirəm ifadəmə görə. Bax, nə qəşəng ağaclar var. Bütün Azərbaycan xalqına bir olmağı səsləyirəm. Azad yaşamaq sizin də haqqınızdır. Yaxşı yaşamaq sizin də haqqınızdır. Ancaq kayf eləmək nazirlərə, polis rəislərinə, prokurorlara, məhkəmə sədrlərinə, icra başçılarına, nə bilim, JEK müdürlərinə aid deyil, onların övladlarına aid deyil. Hər bir insan azad yaşamağa haqq eləyir. Hər bir insan yaxşı pul qazanmağa haqq eləyir. Nəyə görə ancaq milyonlar, milyardlar bunlarda, ancaq tema bu olmalıdır. Nəyə görə nazirlərin, prezidentin ətrafındakıların, prezidentin ailəsinin, vəzifədə olanların hamısının pulu olmalıdır, sərvəti olmalıdır. Xeyr ola, deviz bu olmalıdır, ancaq buna danışmaq lazımdır ki, xeyr ola, sizdə var, xalqda yoxdur. Nə qədər olmalıdır, oturub baxmalıyıq ki, məmurlar kayf eləyir, övladları, nəvələri bahalı maşınlar sürür, heç biri orduda olmur, xeyr ola. Elə vətən kasıblarındırsa, bu kasıblar hamısı çıxsın 7 may mitingində irəli, haqlarını tələb eləsinlər, nazirlərin istefasını istəsinlər, debil İlhamın istefasını istəsinlər ki, canımız qutarsın da bunlar. Nə qədər olacaq? Biz ancaq prezidentin və onun ətrafındakıların malını, mülkünü sayacaq. Bu 1 milyard oğradı, bu 300 milyon oğradı, bu Amerikada 3 dənə ev aldı, o birisi Dubayda villa aldı, nə bilim, icra başçıları, millət vəkilləri Gürcüstanda otel tikdirdi. Xeyr ola, bahardan, niyə? Niyə deyib meydanlara çıxmaq lazımdır? Xeyr ola. Ya, qardaş, azad yaşamaq istəmirsiniz, istəmirsiniz sizin də pulunuz olsun. Ağzından gün orta durursunuz, sigeyti şütutuna alırsınız, çörəyi nisiyə alırsınız dükandan, xeyr ola. Niyaz bəy, qoza ağacları siz də xoşlayırsınız. Yaşla əlaqədərdir də, yəqin Niyaz bəy, siz də axsaqqalsınız. İlham Əliyev də axsaqqal statusunu alıb, hələ də prezidentdir. 18 ildir.
18 ildir. Nəyə görə ki, bu sütül ağaclar var da, bak, siz qoza ağaclara xoşlayırsınız. Bak, sütül ağaclar var, baxın, nə qəşə ağaclar var, baxın. Elə gərək gedib qoza ağacları qucaqlasınlar, Niyaz bəy. Yəni, bizə lazım olan odur ki, o ağacları ki, gedir qucaqlayır orada. İşğal olunmuş torpaqlarımızda. Bugünə kimi ora bir dənə sadə vətəndaş gedməyib. Xeyr ola, əgər bura azad eləmişsənsə, Qarabağ azad olunubsa, qoy elə Qarabağlılar, qoy elə Ağdamlılar, Şuşalılar, Xocalılar, Xan kəndindən olanlar, hamısı getsin də ora, nəyə görə gedə bilmir? Nəyə görə gedə bilmir? Ona görə boş şeydir, İlham Əliyev Qarabağı da satır. Qarabağ yoxdur artıq. Qarabağın bir tərəfində İlham Əliyev gedir, meçidi azam verdirirlər, meçidin içərisinə girir. O biri tərəfindən, Şuşanın o biri tərəfindən, Şuşanın bir tərəfində bu gedir, Şuşanın o biri tərəfindən ermənilər plakat asır ki, erməni genosidi olubdur. Şuşa da bizim də örtövlükdə. Yalan danışır gözünün içinə qədər. Bunlar ancaq öz ömrünü uzadırlar. Öz ömrünü ancaq bir olub meydanlara çıxmaq lazımdır. Haqqımızı tələb eləməliyik. Düzdür, Bakıdan haqqı tələb eləmək çətindir. Dünənləri AXTV qardaşımız vardı, idmançı. 3 il 6 ay verdilər. Nə prezidenti təhqir eləyirdi, nə bir şey. Amma haqqı deyirdi, yaltaqlıq eləmirdi. 3 il 6 ay verdilər. Tək-tək olanda elə olacaq. Amma birlik olsa, hər kəs birlikdə çıxsa, and olsun Allaha qaçacaqlar. Bu məmurların gözəl lüks həyatına göz yummaq lazımdır, bəsdir da. Məmurların, prezidentin, xeyr ola, bir dənə misal, bir dənə bu olmalıdır, deyir. Xeyr ola, prezident və onun yanındakı quldur məmurlar kayf eləməlidir, xeyr ola. Bir dənə böyük, o İlham Əliyev deyir, nida işarəsi, nida yox. Bir dənə böyük sual işarəsi qoymaq lazımdır. Məhkəmələr bərbad, polis orqanları hamısı quldur, prokuror orqanları hamısı quldur, xeyr ola. Qalxın ayağa da, əziz millətim, qalxın. Azından yığıb evlərə, azından gün orta durursunuz. Yenə deyirəm, siqeti ştutsun alırsınız, çörəyin istiyi alırsınız. Övladlarınızın ürəyi istədiyi belə dondurmanı ala bilmirsiniz. Necə olacaq? Orucluq aydır, Ramazan aydır. Ürəyi istəyən kimi iftar süfrəsi ata bilmirsiniz. Qalxın ayağa, xahiş edirəm. Hamı bir yerdə qalxsın ayağa, bu yedidi kürt erməni hakimiyyətinə dur desinlər. Azad yaşamaq bizim də haqqımızdır. Baba, nefti olmayan, qazı olmayan bir ölkədir, baxın. Hər çıxışımda deyirəm ki, insanları maarifləndirmək üçün. 5 il, 5 aydır mən buradayım, bir dəfə işıq kəsilməyibdir. Bir dəfə su kəsilməyibdir. Cəmi bir dəfə suyumuz kəsilib, onu da bir həftə qabağdan xəbərdarlıq eləyiblər ki, su kəsiləcək. Amma Azərbaycanda sunu fasilələrlə verirlər. Avropaya güya meydan oxuyan Azərbaycan deyir, Avropa bizə paxıllıq eləyir. Millət vəkilləri, spikerlər deyir ki, Avropanın belə prezidenti yoxdur. Ona görə Avropa bizə paxıllıq eləyir. Yalancının atasına nə elə? Xeyr ola. Deviz bir olmalıdır. Məmurların, prezidentin və onun ətrafındakı aliqaxların bütün varı dövləti keçməlidir xalqa, şəhid ailələrinə, qazilərə. O 3 dənə, 4 dənə körpə uşağı ilə kirayə qalanlara, nə bilim, xəstələrə, hamısı. Bütün MTK-lar keçməlidir şəhid ailələrinə, qazilərə, ehtiyacı olanlara. Bütün MTK-lar, yenə deyirəm, Azərbaycanda hamısı məmurlarındır, nazirlərindir, millət vəkillərindir. Otellər, restoranlar onlarındır, torpaq sahələri onlarındır. 7 mayda çıxın mitingə, hamısı demokratik bir ölkə yaransın, bütün şəhid ailələrinin, qazilərinin imtiyazları veriləcək, evlərlə təmin olunacaq. Çünki o evlər, yenə deyirəm, hamısı quldurlarındır. Sizin, bizim, bütün Azərbaycan xalqının puluna tikilibdir. Nəinki Azərbaycanda, Azərbaycandan kənarda da top dağıtma sərvətləri var bunların. Min dənə obyektləri var, maşın salonları var, otelləri var, villaları var. Bütün hamısı Azərbaycan xalqına qayıtmalıdır və qayıdacaq. Çünki onlar Azərbaycan xalqınındır. Azərbaycan xalqından oğranmış milyonlardır, milyardlardır. Sokar rəhbəri, Turbasayan Rövnək Abdullayev hər şeyə görə cavab verməlidir. O Rövnək Abdullayev ki, vaqonlarda turba sayırdı. Sonradan quşqanın sürücüsü olub, Sokar elə bil atasından qalıb ona, xeyr ola. Gömrüydə oturan Nehrən mafiyası, hamısı multimilyarderdir, top dağıtmaz sərbətləri var, xeyr ola. Məhkəmə sədri Ramiz Rızayev, mağara adamı, sasiskanın salafanı ilə yiyən multimilyarderdir, xeyr ola, hardan alıb pulu?
Çünki saxta qərarlar verib, çünki məhkəmələri bazara çevribdir. Vilayət Eyvazovun bahalı maşınları var, şəraiti bomba kimidir. Xeyr ola, hardan alıb Vilayət Eyvazov? Niyə? DTX naziri Əli Nağıyevin top dağıtmaz sərvəti var, hardan alıb? Azərbaycan xalqından oğradığı korrupsiyaları göz yumduğu üçün o milyardlara sahib olub. Otelləri, restoranları var. İlham Əliyevin bütün ölkələrdə villaları var. Mehriban Əliyevan bütün ölkələrdə villaları var. Arif Paşayev nəvələrinə 30 milyona, 35 milyona villa bağışlayır, banklar bağışlayır. Xeyr ola, bir dənə bunu fikirləşib meydanlara çıxmaq lazımdır. Xeyr ola, bu hakimiyyətdə olan quldurların hər şeyi olmalıdır. Azərbaycan xalqı, sadə Azərbaycan vətəndaşının heç bir şeyi olmamalıdır. Bunlar deməli bir qrup çetə yaradıblar. Azərbaycanı məhv edirlər, oturuma aparırlar. Mən Sabahir ayının mərkəzində yaxın qalıram. Görürsən, Vəfa xanım, su fasilələrlə gəlir, şəhərin mərkəzidir. Amma Şəmkirdə eşşəklə su daşıyırlar, vedrəklə də çimirlər. Bunlar da deyir ki, zorla deyir ki, Azərbaycan çiçəklənir. Çiçəklənmir axı. Çiçəklənmir, Azərbaycan. İlham Əliyev, sənin nağılların keçmir. Sənin sonuva az qalıbdır. Ya rədd ol, çıx gel, sağ salamat. Ya da Qəddafinin gününə düşəcəksən. Elə özün də həyat yoldaşında. Vəziyyətimiz ağır olacaq. Çünki Azərbaycanı Yezidi Kürdlər idarə eləyir, ermənilər idarə eləyir. Sən də bacarmırsan. Bir tərəfdən də Putin əmrlərini yerinə yetirirsən. Azərbaycanın bu saat faktiki olaraq prezidenti Putindir də. Putinin əl meymunu sansan İlham Əliyev. Sənin təyin elədiyin nazirlərin də, nazir məvrilərinin də çoxsu Putinin əl meymunudur. Putin nə deyirsə onu da eləyirsiniz. Nə qədər olacaq? Niyə belə olsun axı? Biz niyə ölkədən kənardan da? Mən Azərbaycana qayıtmaq istəyirəm, ay debil. Mən Azərbaycanlıyam, mənim vətənim oradır, mənim doğulub boya başına çatdığım yer oradır. Nəyə görə biz ölkədən kənar didərgin salmalısan? Şərəfsiz. Sən o yanında oturan şərəfsizlər, DTX-ın, prokurorun, icra başçıların, nə bilim o diaspora sədrün, baxmırlar bu qədər çıxışlara. Bən nə istəyirik? İstəyirik Azərbaycanda demokratiya olsun da, firavan yaşasınlar insanlar. İnsan haqları bərpa olunsun, siyasi məhbuslar azad olunsun. Haqqı deyəni tutub basırsınız türməyə, haqqı deyəni tutub basırsınız türməyə. Polis rejimidir. Dəyyus Qudrət Həsənquliyev deyir, polislərin maaşı 2 qat qaldırılsın. Prokurorların maaşı 2 qat qaldırılır. Xeyr ola. Xeyr ola, uşaq pulunu verin də dəyyuslar. Uşaq pulunu verin də. Şəhidlərin imtiyazlarını verin də. Qazilərimizə baxın da. Prokurorun pulu niyə qalxmalıdır? Onsuz da bütün prokurorlar quldurdur da. Top dağıtmaz sərbətləri var. Bunu bütün Azərbaycan bilir. Şərəfsiz polislər onsuz da maaş alır da. Nəyə görə onların maaşı 2 qat qalxmalıdır? Şərəfsiz Qudrət Həsənquliyev. Anası erməni Zakir Qarolov 25 il baş prokuror oldu. Anası erməni Dusyan oğlu. Azərbaycan xalqına zülüm elə də. Bir ölkənin ki baş prokuroru anası erməni olsun. Nə bilim, sosial yardımın indi rəhbəri Sahil Babayev, nənəsi erməni olsun. Hansı ölkədən danışmaq olar? Hansı ölkədən danışmaq olar? Ölkə bəyəm ermənilərindir. 50 mindən çox erməni yaşayır. Nə bilirsiniz bu saat Azərbaycanda o 50 mindən çox yaşayan erməni hansı təxribatlar törədirlər? Gözümüzün içinə baxa-baxa elə danışırsınız ki, deyin ki, hər şey zordur. Zor da öldü, bezmişik. Bütün Azərbaycan xalqı bezib. İndi Azərbaycandan demək mümkün də öldü, yəni türməyə həbs elətdirirsən, şərrətdirirsən. İndi az Avropadan kənardan deyirik və təbliğat aparırıq. 7 mayda hamı bir olsa, heç nə eləyə bilməyəcək. Allahın dostu heç nə eləyə bilməyəcəklər. Birlik zamanıdır. Xəstəlikdən ölənlər var. Səhiyyə yaman gündədir, təhsil yaman gündədir, sosial müavinət vermirlər, iş yox, güc yox, yaşayış da o Azərbaycanda. Yaşayış da öyrək, sürünürsünüz. 40 il sürülməkdənsə bircə gün meydanlara çıxın, bir olun, rədd olub çıxsınlar da bunlar, Yezidi Kürdlər, ermənilər. Elvin İsayevi tutdular, şərrədilər, həbsdədir. Digər blogerlər, digər siyasi məhbuslar, nəyə görə? İlham Əliyevin üzünə, gözünə baxıb həqiqətləri deyirdi. Avropada blogerləri döydürürsünüz, nə bilim, killer göndərirsiniz. Xeyr ola.
Elə ona çəkdiyiniz xərcləri verin şəhid ailələrinə də, qazilərə. Uşaq pullarını verin də. Quldurlar bir çetə yaradıblar Debilin ətrafında İlham Əliyevin. Deyirlər ki, elə deyin ki, Azərbaycan çiçəklənir. Yenə deyirəm, arzın çiçəklənmədən danışırsan. Səhiyyə yox, təhsil yox, yol yox, işıqlar fasilə ilə, su fasilə ilə, qaz fasilə ilə. Nə bilim, sunu eşşək ilə daşıyırlar. Eşşək yerinə qoyma da, biz eşşək özünsən İlham Əliyev, eşşək sənin ətrafında oturanlardır. Yalandan ASTV-də, Xəzər TV-də, İTV-də, nə bilim, Mıras TV-də göstərirsən İlham Əliyev belə elədi, belə elədi. Keçmir də o. Artıq sosial şəbəkə 21-ci əsrdir, YouTuberlər var, bloggerlər var, Azad Söz var, Qənimət bəy var, Sevinc Osman qızı var. Həqiqətləri insanlara çatdırırlar, axı sənin nağılların artıq keçmir. Keçmir, keçmir. Yenə deyirəm, deviz bir olsun. Nəyə görə nazirlər, prezidentlər, polis rəisləri, məhkəmə sədrləri, prokurorlar yaxşı yaşamalıdır, heç birinin övladı orduda olmamalıdır, hamısının bahalı maşınları olmalıdır, villaları olmalıdır, kayf eləməlidirlər, sadə vətəndaşın evinə almağa çörək pulusu olmasın, siqeti ştutunu alsın, övladlarına ürəyi istəyən şeyləri ala bilməsin, əziyyət çəksin. Deviz bu olmalıdır. Nəyə görə sizdə var, bizdə yoxdur. Bunu deyib meydanlara çıxın, bir olun. Təşəkkür edirəm, sağ olun.